Könül Aliyeva. Mən politoloqam. İdman mənim həyat tərzimdir. Mən bir çox idman növləri ilə məşğul olmuşam. Xoreografiya ilə, idman rəqsləri ilə, daha sonra boksla və s. Klubumuzda bir neçə qadın vardır ki, hansı ki triatlonun bir neçə sahəsi üzrə məşğul olurlar. Triatlon cəsarətli insanların dözümlülük çağrışıdır. Və mən də bu sahədə özümü sınamaq istədim. Triatlonla məşğul olmaq mənim üçün doğrudan da çox əlverişli oldu. Əlbəttə ki, hər bir qadın kimi mənim də ailə qayğılarım var, özümün işlədiyim sahə var. Triatlonda mənim üçün çox rahatdır. Ona görə ki, mən səhər saatlarını özümə ayırıram, verilən tapşırıqları yerinə yetirirəm. Və bu nəinki mənə fiziki sağlamlığı verir, həmçinin gündəlik enerjimi də bu dərslərdən, bu fiziki aktivliyindən alıram. Qeyd etmək istəyirəm ki, triatlonda ən çox sevdiyim mənim qaçışdır. Qaçış zamanı mən özümlə tək qala bilirəm və sual tapmadığım bütün məsələləri də həll edə bilirəm. Çünki bu bir növ meditasiyadır. Qaçış zamanı yəqin ki, beyin çox iti işləyir və qaçışın mənə verdiyi xoş təsirat daha çoxdur. Mənim üçün velosiped ən çox çətin gəlir. Amma çalışıram, öz üzərində işləyirəm və mənə verilən tapşırıqları hər gün yerinə yetirirəm. Mən çox da uzun müddət olmayaraq triatlonla məşğul olmağa başlamışam. Hələ də mən öz bədənimlə dialoqu tapa bilməmişdim. Triatlon mənim üçün doğrudan da çox yeni oldu. Ümumiyyətlə, triatlon Azərbaycanda o insanlar üçün şərait yaradır ki, onlar həvəskar olaraq özlərini üzərində işləmək şansı qazanırlar. Triatlon düşünürəm ki, mənim yaşıdlarım üçün, ümumiyyətlə bütün həvəskarlar üçün özünü təsdiq üzrə çox uğurlu bir sahədir. Ümumiyyətlə, mən çox şadam ki, Azərbaycanda bu cür qrup formalaşdırılır. Çünki Azərbaycanda qadınların sosiallaşması, onların cəmiyyətdə üzə çıxarılması bu çox böyük işdir. İnanın ki, hər bir qadın istəyər ki, onun qoşulacağı hansı bir aktivlik sahəsi olsun. Həmin o sahə üzrə inkişaf etsin, ölkəsini təmsil etsin. Hazırlığım onunla bağlıdır ki, mən cavan vaxtlarından həmişə idmanla məşğul olmaq istəmişəm. Mənim arzum odur ki, mən özümü idmanda sınayım və buna görə də mən qarşıma məqsəd qoymuşam və ümid edirəm ki, məqsədimə tez çatacağım və 2022-ci ildə yarışlara hazırlaşıram.